58 yaşım var. 58 ildir Çayır şəhərində yaşayıram. Anadan burada olmuşam. Və 58 ildə Çayır şəhərində çox dəyişikliklər olub. Çox köhnə evləri söküblər, yerlərində təzə evlər tikiblər. Burada 55-ci ilə qədər yer daş qəmbərdir, qara qəmbərlərdir. Bu Çayır şəhərə yaraşığı ayrı cürə verir. 55-ci ildə bura kanalizasiya xətt çəkdilər, su torbaları çəkdilər. Daha qəmbər çəkmədilər, qəmbərin yerinə asfalt çəkdilər. Asfalt da ki, getdi, 82-ci ildə Çayır şəhərə gəldilər ki, bir belə idarə yarandı. Bərpaçı, dedilər ki, Çayır şəhəri biz remont edəcəyik və səhmana salacaq. Bunlar da bu asfaltı, qəmbəri sökdülər, başladılar pillə ağdaş daşları döşədilər yerə. Qabaqla Çayır şəhərdə 2 mərtəbədə, 3 mərtəbədə hündür, nə qədər dövlətdə olsaydı, 2 mərtəbə, 3 mərtəbədə hündür ev tikməzdi. İndi baxırdı Çayır şəhərdə 4 mərtəbə, 5 mərtəbə, bu pasolstvada tikiblər, evlər tikiblər, vəriblər arəndəyə də bütün Çayır şəhərinin vidiyi hamısı deyişib. Bəlkə bu qız qalası sökdülər, qız qalası yanında 16 mərtəbə ev tikdilər. 12-ci əsrin tarixi abidələri yerləşən, Ümumdünya Mədəni İrs siyahısına salınan İçəri şəhər UNESCO-nun qərarı ilə qoruq elan edilib.